Salam, hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər. Mən Günay Camalova. İbtidai sinif müəllimləri üçün MİQ və sertifikasiyaya hazırlıq məqsədi ilə ödənişsiz şəkildə müxtəlif izahlar paylaşacağım və bu izahlarda, belə deyim, bir çox mövzulara toxunacağım və həmin mövzularla bağlı düşə biləcək sualların izahına toxunacağım. Yəni, bir sözlə, hər mövzu ilə bağlı qızıl qaydaları sizə açıqlayacağım, sizlər üçün izah edəcəm. Deyid edim ki, bizim WhatsApp qrupumuz var və həmin qrupda ibtidai sinif müəllimləri üçün həftənin ikinci və dördüncü, daha doğrusu altıncı günləri, aha, deməli, ikinci və altıncı günləri burada izah etdiyim sualları deməli PDF formasında atacağım və daha sonra izahını da atacağım. Yəni PDF formasında atacağım işləyəcəklər, daha sonra isə həmin atdığım sualların da izahını YouTube-da paylaşacağım və həmin qrupda bu izahı da paylaşacağım ki, yəni hər tərəfli dəstək olaq. MİQ və sertifikasiya hazırlıq məqsədi ilə, dəstək məqsədi ilə belə bir qrup yaratdım. Qoşulmaq istəyənlər, deməli, bu videonun altında yerləşdirəcəyim linkin üzərinə vura bilərlər. Yəni, həmin linklə daxil ola bilərlər. Qeyd edim ki, qrup sadəcə ibtidai sinif müəllimləri üçündür və riyaziyyat üzrə orada suallar paylaşacağım. Həftənin ikinci və altıncı günləri daha sonra da həmin sualların izahını paylaşacağım və bütün mövzulara toxunacağıq və əsas qızıl qaydalara toxunacağıq. Bir sözlə, imtihanı hazırlaşacağıq. İzaha keçməmişdən əvvəl sizlər üçün dərslərimiz haqqında qısa məlumat vermək istəyirəm. Belə ki, hər ay yeni qrupumuz açılır və artıq sentyabr qrupu ilə müəyyən qədər mövzular işləmişik. İndi isə artıq növbəti ay oktyabr ayıdır və oktyabr ayında da, oktyabr ayının 5-də də ibtidai sinif müəllimləri üçün, yəni MİQ və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün yeni qrupumuz açılır. Və bu qrupda da sırf proqram çərçivəsində dərslər izah olunur, mövzular izah olunur. Təbii ki, mövzular izah olunduqdan sonra müxtəlif kitablardan müxtəlif testlər işlədilir və testlərin də izahı bir-bir ətraflı şəkildə verilir. Daha sonra mövzu sınaqları işlədilir, daha sonra isə təbii ki, ümumi qarışıq sınaqlarımız da olur. Və bununla yanaşı aktiv WhatsApp qrupumuz var. Həmin qrupda da siz bilmədiyiniz sualları atırsınız, mən də cavablandırıram təbii ki. Və qeyd edim ki, ibtidai sinif müəllimləri üçün video dərslərlə hazırlığımızda Namazovun 4-cü siniflər üçün çalışmalar kitabından, Talıbovdan, Əlləzovdan, Hafiz Yaqublu kitabından istifadə edirik. Yəni, bu 4 kitab elə proqramı əhatə edir. Namazov asan tipli tapşırıqlardır. Namazovu işləyərək, belə deyim də, bir baza yığırıq. Daha sonra isə artıq nisbətən çətin tapşırıqlara keçirik və imtihanı tam şəkildə hazırlaşırıq. Bolluca sınaqlarımız var və təbii ki, verdiyimiz sınaqların da hər birinin izahını var. Qoşulmaq və yararlanmaq istəyirsinizsə, bizimlə bərabər imtihanı hazırlaşmaq istəyirsinizsə, 077-325-70-77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz, Şəms xanıma zəng edə bilərsiniz və yaxud da ki, yaza bilərsiniz, sizə ətraflı məlumat verəcək. Tələsin, oktyabr qrupuna qoşulun və bizimlə bərabər imtihana qəşəycə hazırlaşın. İndi isə həmin o WhatsApp qrupu ki, dedim, həmin qrupda paylaşacağım sualların izahını verirəm. İlk deməli olaraq 10 sual olacaq və 10 sual 3 mövzunu əhatə edəcək. Mövzular rahatdır. Həmin mövzularla bağlı kanalımızda o qədər izahımız var ki, istənilən birinə baxa bilərsiniz. Elə o izahlara baxsanız, o sualları işləsəz, siz həmin mövzularla bağlı bir problem yaşamayacaqsınız və burada da qızıl qaydaları açıqlayacağım. Daha sonra isə növbəti gün, yəni həftənin ikinci günü növbəti 10 sualda yeni 2 mövzu seçəcəm və həmin mövzular üzrə suallar paylaşacağım. Əsas məqamları deyəcəm, mövzuları təkrar etmiş olacağıq. İmtihana qədər bu, inşallah, bu cür davam edəcək. Belə, keçək sualların izahına. Deməli, baxın, ilk mövzumuz, yəni burada qeyd etdiyim ilk mövzu, gördüyünüz kimi, mərtəbə sinif mövzusudur və mərtəbə sinif mövzusu ilə bağlı kanalımızda ayrıca mövzu izahlarımız da var və hər mövzu ilə bağlı da kifayət qədər sual izah eləmişik. O sualların izahına da baxa bilərsiniz. Sırf çoxunun, belə deyim, səhv saldığı sual tiplərinə toxunacağım və qızıl qaydaları açıqlayacağım. Birinci sual, 52.345 ədədində neçə onluq var? Baxın, bizdən nəyi soruşur? Neçə onluq olduğunu soruşur. Bu tip suallar düşür. Verirlər ki, neçə onluq var, neçə yüzlük var, neçə minlik var. Yəni, bu tip
suallar verirlər. Nə etməlisiniz? Neçə onluq var dediyi üçün onu yadımıza salırıq. Onda bir dənə sıfır olduğu üçün bu ədədin sonundan bir dənə rəqəm siləcəksiniz. Geridə nə qaldı? 5234 onluq. Deməli, başa düşdük ki, bu ədəddə 5234 onluq var. Mahiyyəti nədir? Yəni, bu ədədin içində neçə dənə on var? Tapmaq üçün 52345-i bölürsüz 10-a. 52345-i 10-a böldükdə 5234 edir, qalıqda 5 qalır. Cavabımız, yəni qismətimiz doğru cavabdır. 5234 onluq var. Bu tip suallar çox düşür. Keçək növbəti suala. Gördüyünüz kimi, birinci sualın oxşarı olan bir sualdır. Belə bir ədəd yazmışıq. Gəlin, bu ədədi oxuyaq. Elə ədədi oxumağı da aradan çıxaraq, belə deyim. Ədədin sonundan 3 rəqəm nə edirik? Sinifləri ayırıq. Təkliklər sinifi, minliklər sinifi və milyonluqlar sinifi. Bəs ədədi oxuyanda nə edirdik? İlk sinifdən başlayırıq. Sinifdəki ədədi oxuyuruq, sonra sinifin adını deyirik. 1 milyon 200 min. Bitdi. Deməli, ədəd 1 milyon 200 mindir. Bu ədəddə neçə minlik var? İstənilən budur. Yaxşı. Neçə minlik var dediyi üçün tez mini yadıma salıram. Mində 3 dənə 0 var. Deməli, 1 milyon 200 min ədədinin sonundan, baxın, mindəki sıfırların sayı qədər rəqəm siləcəksiniz. 1, 2, 3 sildik, geridə 1200 qaldı. Yəni, bu ədəddə 1200 minlik var. Bunlar qızıl qaydalardır, asan qaydalardır. Yəni, bu cür rahat şəkildə tapşırıqları həll edə bilərsiniz. Keçək növbəti suala. Belə bir sual var. Yenə mərtəbə sinif mövzusu ilə bağlı olan suallardır. Bu tip suallarda düşür. Deyir ki, bu ədəddə, gəlin bu ədədi oxuyaq, görək hansı ədəddir. Ədədin sonundan 3 rəqəm ayırırıq. Təkliklər sinifi, minliklər sinifi, milyonluqlar sinifi və milyardlıqlar sinifi. İndi isə ədədi oxuyaq. 1 milyard 234 milyon 567.098. Deməli, 1 milyard 234 milyon 567.098 ədədindən danışırıq. Deyir, bu ədədinin yüzlük mərtəbə qiyməti ilə 100 minlik mərtəbə vahidlərinin sayının cəmi neçə edir? Bir dəqiqə. Yüzlük mərtəbə qiymətini tapmaq üçün, baxın, bir altından xətt çəkirəm. Yüzlük mərtəbəsinin altından xətt çəkəcəksiniz. Baxaq, təklik, onluq, yüzlük. Mərtəbə vahidlərini xatırlayaq. Bilirik ki, bütün ədədlərdə yüzlük mərtəbə vahidi 100-dür. Mərtəbə vahidlərinin sayı, say deyiriksə, həmin mərtəbədə duran rəqəmdir, yəni 0-dır. Bəs mərtəbə qiyməti nədir? Mərtəbə qiymətini tapmaq üçün mərtəbə vahidlərinin sayını, yəni 0-ı, vuracaqsız yüzlük mərtəbə vahidinə, yəni 100-ə edəcək 0. Deməli, yüzlük mərtəbə qiyməti 0 imiş. Bunu tapdıq. Davam edək. Deyir, yüzlük mərtəbə qiyməti ilə, yəni 0 ilə, 100 minlik mərtəbə vahidlərinin sayının, 100 minlik mərtəbəsinin altından xətt çəkək. Təklik, onluq, yüzlük, tək min, 10 min, 100 min. 100 minlik mərtəbə vahidi 100 mindir. 100 minlik mərtəbə vahidlərinin sayı, say dediyi üçün həmin mərtəbədə duran rəqəmi, yəni 5-i götürəcəyik. Deməli, 100 minlik mərtəbə vahidlərinin sayı da 5-dir. Deyir, bunların cəmi neçə edir? Toplayıram, edir 5. Bitti. Bu tip suallar düşür. Sadəcə bilin ki, mərtəbə vahidi, təklik mərtəbə vahidi 1-dir, onluq mərtəbə vahidi 10-dur, yüzlük mərtəbə vahidi 100-dür, minlik mərtəbə vahidi 1000-dir. Fikir verirsinizsə 10 dəfə arta-arta davam edir. Daha sonra 10 minlik mərtəbə vahidi 10 mindir. Yəni bu şəkildə davam edir və mərtəbə vahidləri hər mərtəbəyə uyğun bütün ədədlərdə eynidir. Mərtəbə vahidlərinin sayı, baxın say, həmin mərtəbədə duran rəqəmdir. Bunda xatırladıq. Qiymət isə nədir? Mərtəbə qiyməti isə say, vur, mərtəbə vahididir. Bitdi. Bu qaydaları xatırladığımıza görə artıq mövzu ilə bağlı önəmli məqamları öyrəndik. Keçirik növbəti mövzuya. Gördüyünüz kimi növbəti mövzu yuvarlaqlaşdırmadır. Deyir ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük natural ədədlə ən kiçik natural ədədin cəmi neçə edir? Baxın, bu mövzu ilə bağlı çox qəşəng mövzu izahlarımız var. Demək olar ki, 3-4 dənə video paylaşmışıq. Həm mən paylaşmışam, həm də Rasim müəllim paylaşıb. Əgər mövzu izahına baxmaq istəyirsinizsə, bu mövzu ilə bağlı bütün önəmli məqamları öyrənmək istəyirsinizsə, yazın.
Günay Cəmalova yuvarlaqlaşdırma. Kanalda yazın, çıxacaq həmin video dərslər və həmin video dərslərə baxıb mövzu ilə bağlı qızıl qaydaları oradan da götürə bilər. Çünki hamısını, nə var, nə yox, hamısını izah eləmişəm. Hər şey var orada. İndi baxaq bu şərtə. Deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük natural ədədlə ən kiçik natural ədədin cəmi neçədir? Bu sualı həm bildiyimiz yolla həll edəcəyik, həm də qısa qaydası var, ondan həll edəcəm. Yaxşı. Qısa qayda qızıl qaydadır. Amma bildiyimiz yol əslində etməli olduğumuz yoldur. Yəni yuvarlaqlaşdırmadı öyrəndiyimiz üsullardan həll etməliyik. Neçəyə qədər yuvarlaqlaşdırdıq? Yüzlüklərə qədər. Əla. Neçə rəqəmli ədəd alınır? Gördüyünüz kimi 4 rəqəmli ədəd. Deməli 4 rəqəmli bir ədəd var. Həmin ədədi yuvarlaqlaşdırırıq. Edir 1200. Neçəyə qədər yuvarlaqlaşdırırıq? Yüzlüklərə qədər. Onda yüzlük mərtəbəsinin altına xətt çəkirsiniz. Baxaq. Təklik onluq yüzlük. Təklik, onluq, yüzlük. Aha. İndi yüzlük mərtəbəsində hansı rəqəmlər yazıla bilər? Ya 2 yazılacaq, yəni burada duran rəqəm, ya da ondan 1 vahid az olan rəqəm, yəni 1 yazılacaq. Biz birinci ən böyüyünü axtardığımız üçün bu yüzlük mərtəbəsində ya 2 yazaram, ya 1. Hansını yazaram? Ən böyüyü axtardığım üçün 2-ni yazaram. Solundakı rəqəm olduğu kimi qalacaq. Keçirik sağındakı ilk rəqəmə. Baxın. Yüzlüyə qədər yuvarlaqlaşdırmışıq. 2 olduğu kimi qalmalıdır. 2-nin olduğu kimi qalması üçün sağındakı ilk rəqəm 0, 1, 2, 3 və 4 bunlardan biri olmalıdır. Ən böyük ədədi düzəltdiyimiz üçün ən böyük olacaq, yəni 4 olacaq. Və keçirik növbəti mərtəbəyə. Biz ən böyük ədədi yazdığımız üçün bu mərtəbədə ən böyük rəqəm yazacaq. 1249 yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük ədəddir. İndi isə ən kiçiyini tapaq. 4 dənə mərtəbə çəkdim. Yuvarlaqlaşdırırıq, edir 1200. Yüzlüklərə qədər yuvarlaqlaşdırdığımız üçün yüzlük mərtəbəsinin altına xətt çəkirəm. Təkliyonluq, yüzlük, təkliyonluq, yüzlük. Deməli, yüzlük mərtəbəsində ya burada duran rəqəm olacaq, yəni 2 olacaq, ya da 2-dən 1 vahid az olan rəqəm, yəni 1 olacaq. Biz indi ən kiçini düzəltdiyimiz üçün nəyə yazacaq? Təbii ki, 1-i yazacaq, yazdıq. Solundakı rəqəm olduğu kimi qalır. Keçirik sağındakı ilk rəqəmə. Gördüyünüz kimi 1 dəyişib 2 olmalıdır. Yəni 1 vahid artmalıdır. Artması üçün sağındakı ilk rəqəm 5 və 5-dən böyük rəqəmlər. Yəni ki, baxın, bunlar ola bilər. Biz ən kiçiyini yazdığımız üçün ən kiçik rəqəmi, yəni 5-i yazacaq. Və növbəti mərtəbəyə də ən kiçik ədədi yazdığımız üçün 0, yəni ən kiçik rəqəmi yazacaq. Bu şərtdə rəqəmlərin müxtəlif olsun deyilmədiyi üçün, baxın, rəqəmlər eyni də ola bildi. Deməli, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük natural ədəd 1249-dur. Və yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən kiçik natural ədəd 1150-dir. Deyir ki, bunların cəmi neçə edər? Cəm soruşulduğu üçün təbii ki, nə etməliyəm? Bu iki ədədi toplamalıyam. Topladıqda, yəni 1249-la 1150-ni topladıqda edəcək 2399, cəm 2399. Baxın, bu uzun qayda. İndi qısa qaydasını açıqlayıram sizə. Nədir? Baxın, qısa qaydalar çoxdur. Bu qısa qaydalar qızıl qaydalar. Hər birini sizə deyəcəm. Baxın, bu şərtdə rəqəmlərin müxtəlif olsun deyilmədiyi üçün qısa qaydalardan istifadə edə bilirik. Növbəti tapşırıqda rəqəmlərin müxtəlif olsun demişəm, orada qısa qaydadan istifadə etməyəcəyik. Amma bu tip, sırf bu tip olanda, yəni rəqəmlərinin müxtəlifliyi şərti verilməyəndə qısa qaydadan istifadə edə bilərik. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük və ən kiçik natural ədədi tapmaq üçün qısa qaydadan istifadə edə bilərik. Bu nədir? Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda dediyi üçün tez 100-ü yadıma salıram. Onluqlara qədər desəydi 10-u yadıma salardım. Minliklərə qədər desəydi 1000-i yadıma salardım. Aha. Baxın, ən böyüyünü və ən kiçiyini tapmaq üçün nə edəcəyiz? Birinci ən kiçiyini tapacağıq. Ən kiçini tapmaq üçün ümumiyyətcə bu tip tapşırıqlarda yüzlüklər, minliklər, onluqlar, 10 minliklərə qədər yuvarlaqlaşdır deyirsə, həmin ədədi böləcəksiz 2-yə. Elədi 50. Ən kiçini tapmaq üçün elə yarısı nədirsə, baxın 1200 çıxılsın 50 yazacaqsınız. Yəni 1200-dən çıxacaqsınız 50-ni. Bu olacaq ən kiçiyi, yəni 1150.
Və ən böyüğünü tapmaq üçün 1200-ü təbii ki artıracaqsınız. Nə qədər? 50-dən 1 vahid az olan ədəd qədər. Yəni 49 vahid artıracaqsınız. Eləyəcək 1249. Baxın, bu ən böyüğünün ən kiçiyidir. Toplayanda da 2399-u alacaqsınız. Əgər minliklərə qədər desəydi, məsələn, başqa bir nümunə yazıram ki, yadda qalsın. Sırf yadda saxlamaq məqsədi ilə deyirəm bunu. Məsələn, minliklərə qədər yuvarlaqlaşdırdıqda, tutaq ki, 2400 belə deyək, 2000 alınan, 2000 alınan ən böyük və ən kiçik natural ədəd tapın. Neçəyə qədər dedim? Minliklərə qədər. Minliklərə qədər dediyim üçün 1000-i böləcək 2-yə, edəcək 500. İndi ən kiçini tapmaq üçün 2000-dən çıxacaqsınız 500-ü. 2000-dən də 500-ü çıxdıqda 1500 edəcək və ən böyüğünü tapmaq üçün 2000-in üzərinə əlavə edəcəksiniz 500-dən 1 vahid az olan ədəd, yəni 499-da edəcək 2499. Baxın, ən kiçiyi ilə ən böyüğünün tapılmasının qısa qaydasını sizə dedim, sonra cəmini tapırsınız. Aha, bu qızıl qaydaydı, yadda saxlayın. Yəni, əgər rəqəmlərinin müxtəlifliyi ilə bağlı şərt verilməyibsə, bu qaydalardan istifadə edə bilərsiniz. İndi sizə başqa bir qızıl qayda deyəcəm. Bunları toplayacaqsınız 1150 ilə 1249-u toplayacaqsınız. Edəcək 2399. Bu, deməli, qısa qaydalardan biridir. Başqa bir qızıl qayda nədir? Əgər sizə yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 1200 alınan ən böyük natural ədədlə ən kiçik natural ədədin cəmi soruşulursa nə edəcəksiniz? Yuvarlaqlaşdırdıqda neçə alınır? 1200. Tez verilən ədədi, yəni 1200-ü vuracaqsınız. Deməli, 1200-ü vuracaqsınız 2-yə və alınan nəticədən həmişə 1-i çıxacaqsınız. Yəni, vurub 2-yə çıxacaqsınız 1-i və cavabı tapacaqsınız. 2-yə vurduqda 2400 edir. 2400-dən də 1-i çıxdıqda 2399 edir. Yəni, bu şəkildə də qızıl qaydadan istifadə edə bilərsiniz. Əgər minliklərə qədər yuvarlaqlaşdırdıqda 2000 alınan ən böyük natural ədədlə ən kiçik natural ədədin cəmi neçədir deyirsə, yuvarlaqlaşdırdıqda neçə alınır? 2000. 2000-i tez vurursunuz. 2-yə çıxırsınız 1. 2002-yə vurduqda 4000 edir və 4000-dən də 1-i çıxdıqda edir 3999. Yəni, bu şəkildə də tapa bilərsiniz. 3 dənə qızıl qaydanı sizə açıqladım. Amma bunu yadda saxlayın ki, rəqəmlərinin müxtəlifliyi barəsində şərt olmasın. Burada o şərt yox idi. Ona görə də qızıl qaydalardan istifadə edib qısa olaraq həll edə bilərdik. Keçək növbəti suala. Baxırıq növbəti sualın izahına. Baxın, deyir ki, minliklərə qədər yuvarlaqlaşdırdıqda 23000 alınan müxtəlif rəqəmli ən böyük natural ədəd və ən kiçik natural ədədin cəmi neçə edər? Fikir verirsinizsə, burada müxtəlif rəqəmli şərti var. Ona görə də qızıl qaydaları qoyuruq kənara və adi yuvarlaqlaşdırma qaydasından istifadə edib həll edirik. Nə deyir? Minliklərə qədər yuvarlaqlaşdırdıqda 23000 alınan 5 rəqəmli ədəddir. 5 mərtəbə çəkirəm bu şəkildə. Və yuvarlaqlaşdırıram, edir 23000. Neçəyə qədər yuvarlaqlaşdırılıb? Minliklərə qədər həmin mərtəbənin altından xətt çəkirəm ki, mənə daha yaxşı aydın olsun. İndi, minliklər mərtəbəsində neçə olacaq? Ya 3 olacaq, ya da 3-dən 1 vahid az olan rəqəm, yəni 2 olacaq. Biz bilirik ki, ən böyüyü yazdığımız üçün bu mərtəbədə, yəni bu minliklər mərtəbəsində 3 yazaram. Çünki 3 2-dən böyükdür axı, ona görə 3 yazaram. Solundakı olduğu kimi qalar. Keçirik sağındakı ilk rəqəmə. 3 dəyişməməlidir. 3 olaraq qalmalıdır. Olduğu kimi qalmaq üçün sağındakı ilk rəqəm 0, 1, 2, 3 və 4 ola bilər. Ən böyüyünü yazdığım üçün ən böyük olacaq, yəni 4 olacaq. Və bəs digərlərini necə yazacaq? Baxın, biz müxtəlif rəqəmli ədəd yazırıq. Buna diqqət etməliyik. Yaxşı? Mən bilirəm ki, müxtəlif rəqəmli yazdığım üçün növbəti mərtəbəyə 2, 3 və 4 yaza bilmərəm. Geridə qalan rəqəmlər içərisində ən böyük hansıdır? 9-dur, 9-u yazacam. Və növbəti mərtəbəyə 2, 3, 4 və 9-u yaza bilmərəm. Çünki müxtəlif rəqəmli olmalıdır. Bəs nə yazacam? Geridə qalan rəqəmlər içərisində ən böyüyü 8-i yazacam. Deməli, minliklərə qədər yuvarlaqlaşdırdıqda 23000 alınan müxtəlif rəqəmli ən böyük natural ədəd 23498-dir. İndi keçək ən kiçiyini yazmağa. Baxın, 5 rəqəmli natural ədəddir. Deməli, 5 dənə mərtəbə çəkirik. 1, 2, 3, 4, 5. Yuvarlaqlaşdırdıqda 23000 alınır. Neçəyə qədər yuvarlaqlaşdırılıb? Minliklərə qədər. Təklik, onluq, yüzlük, minlik.
Təklik, onluq, yüzlük, minlik. Deməli, minlik mərtəbəsində ya 2 olacaq, daha doğrusu ya 3 olacaq, birinci 3-dən başlayırıq, ya da 3-dən 1 vahid az olan rəqəm 2 olacaq. İndi, biz ən kiçini yazırıq. Düzdür, ən böyünü yazmışıq, indi ən kiçini yazırıq. Ən kiçini yazmaq üçün biz bu mərtəbəyə 3-ü yazarıq, yoxsa 2-ni 2-ni yazarıq. Çünki 2 3-dən balacadır. Solundakı rəqəmdə olduğu kimi qalar mı? Qalar. İndi əsas məsələ nədir? Axı şərt bizə deyib müxtəlif rəqəmlə olsun. Onda mən bilirəm ki, bu soldakı olduğu kimi qaldığı üçün mən minliklər mərtəbəsini 2-ni yaza bilmərəm. Çünki rəqəmlər eyni olmur. Soldakını dəyişmək hüququm yoxdur. Yaxşı. Onda nə yazacağım? Təbii ki, 3 yazacağım. İndi isə baxın, minlik mərtəbəsinə 3 yazdıq və ən kiçiyini düzəldirik. Yaddan çıxmasın. Soldakı olduğu kimi yazılır, keçirik sağındakı ilk rəqəm. Nə lazımdır? 3 dəyişməsin, 3 olaraq qalsın. Dəyişməməsi üçün sağındakı ilk rəqəm bunlardan biri olacaq. Bəs hansı olacaq? Ən kiçik ədədi düzəltdiyim üçün ən kiçik, yəni 0 olacaq. Növbəti mərtəbəyə nə yazacağım? Bu ədəd müxtəlif rəqəmlidir, rəqəmləri müxtəlif olmalıdır. Deməli, 0, 3 və 2-dən sonra geridə qalan rəqəmlər içərisində ən kiçik natural ədədi yazdığım üçün ən kiçiyi 1 olacaq. Bəs növbəti mərtəbədə 0, 1, 2 və 3-dən sonra geridə qalan rəqəmlər içərisində ən kiçiyi, yəni 4 olacaq. Deməli, minliklərə qədər yuvarlaqlaşdırdıqda 23.000 alınan müxtəlif rəqəmli ən kiçik natural ədəd 23.014-dür. Deyil, bunların cəmini tapın, toplayacaq. Yəni, 23.498 ilə 23.014-ü toplayacaq. Bərabərdir. Tez kalkulyatordan topluyuram. 23.498, 23.014 eləyir. 46.512. Keçək növbəti sualın həllinə. Gördünüz mü? Burada müxtəlif rəqəmli şərti. İmkan vermədi ki, qızıl qaydadan istifadə edək. Bunları qeyd edin özünüz üçün. Keçək növbəti suala. Belə bir sual. Deyir, yüzlüklərə qədər yuvarlaqlaşdırıb 3-ə böldükdə 800 alınan ən böyük natural ədəddən ən kiçik 3 rəqəmi natural ədədə çıxdıqda neçə alınır? Baxın, yüzlüklərə qədər yuvarlaqlaşdırılan bir ədəddir. Deməli, bir ədəd var, həmin ədədi yuvarlaqlaşdırıb 3-ə bölüblər və 800 alınıb. Onda həmin ədədi tapmaq üçün mən nə edərəm? 800-ü vuraram 3-ə. Edər 2400. Deməli, yüzlüklərə qədər yuvarlaqlaşdırıb aldığım ədəd 2400-dür. Və bu ədəd necə ədəddir? Ən böyük natural ədəddir. Aha, neçəyə qədər, neçə rəqəmli bir ədəddir? 4 rəqəmli ədəddir. Yuvarlaqlaşdırıram, 2400 alınır və 2400-ü daha sonra 3-ə bölürüm, 800 alınır. Bu hissəsini başa düşdüm. Neçəyə qədər yuvarlaqlaşdırıblar? Yüzlüklərə qədər. Deməli, yüzlük mərtəbəsinin altına xətt çəkirəm. Təkli onluq, yüzlük, təkli onluq, yüzlük. Aha. Deməli, yüzlük mərtəbəsində ya 4 olar, ya da 4-dən 1 vahid az rəqəm 3 olar. Biz ən böyüyünü yazdığımız üçün ən böyüyü olacaq, yəni 4 olacaq. Solundakı 2 olduğu kimi qalacaq. Keçirik sağındakı ilk rəqəmə. 4 olduğu kimi qalmalıdır yüzlük mərtəbəsində. Olduğu kimi qalmağı üçün 0, 1, 2, 3 və 4-dən istifadə edə bilərik. Ən böyüyü yazdıq üçün ən böyük, yəni 4 olacaq. Və növbəti mərtəbəyə də təbii ki, 2, 4, yəni burada yazılmış rəqəmlər də daxil olmaqla ümumi rəqəmlər içərisində ən böyüyü hansıdırsa onu yazırıq, yəni 9-u yazırıq. Baxın, bu ədəd müxtəlif rəqəmli olsun şərti verilməyib. Ona görə biz bu şəkildə yazdıq və 2449-u aldıq. Qısa qaydamız necə idi? Yüzlüklərə qədər yuvarlaqlaşdır dediyi üçün 100-ü 2-yə böləcəkdik, edəcəkdi 50. Kiçiyini tapmaq üçün 2400-dən 50-ni çıxacaqdıq. Böyüyünü tapmaq üçün 2400-ün üzərinə 50-dən 1 vahid az olan ədədi, yəni 49-u əlavə edəcəkdir, 2449. Rəqəmləri müxtəlif olsun deyilmirsə, bu qaydadan istifadə edə bilərsiniz. Əla. Ən böyük natural ədədi tapdıq. Deyir ki, bu ədəddən ən kiçik 3 rəqəmli natural ədədi çıxdıqda. Ən kiçik 3 rəqəmli natural ədəd neçədir? 100-dür. Bitti. Deməli, biz 2449-dan çıxacaq 100-ü. Edəcək 2349. Bitti. Baxın, yuvarlaqlaşdırma mövzusu ilə bağlı hər tip sual saldım ki, həm qızıl qaydaları təkrar edəsiniz, həm də nisbətən çətin tipli tapşırıqları edərkən, belə deyim də, məntiqimizi işlətməyi öyrənək. Yaxşı, həm qızıl qaydalardan istifadə etməyi öyrəndik, həm də məntiqimizi işlətməyi öyrəndik. Yuvarlaqlaşdırma mövzusu ilə bağlı çoxlu tapşırıqlar var kanalımızda. Girib baxa bilərsiniz səhvinin izahına. Keçək növbəti sualın həllinə. Baxırıq növbəti
mövzuya və növbəti mövzu ilə bağlı sualların izahına. Azalan çıxılan fərq mövzusudur və ilk sual budur. Deyir, azalan çıxılan və fərqin cəmi 96-dır. Fərq çıxılandan 5 dəfə kiçikdir. Çıxılanın rəqəmləri cəmini tapın. Baxın, adi bir nümunə göstərirəm sizə və bunu qayda olaraq deyəcəm ki, yadda saxlayasınız və qeyd edəsiniz. Baxın, 5 çıx 2 bərabərdir 3-ə. 5 azalandı, 2 çıxılandı, 3 isə fərqdir. Biz azalanı tapmaq üçün nə edirik? Fərqlə çıxılanı toplayırıq. Yəni, 3-dən 2-ni toplayırıq, edir 5. Deməli, biz başa düşdük ki, azalan nəyə bərabərdir? Azalan fərqlə çıxılanın cəminə bərabərdir. Yaxşı, indi mən deyirəm ki, azalan, çıxılan və fərqin cəmi neçə edər? Axı, mən bilirəm, fərqlə çıxılanın cəmi 5-dir. Azalan da 5-dir. Bunları topladıqda təbii ki, edəcək 10. Aha, deməli, başa düşdük ki, azalan, çıxılan və fərqin cəmi 10-a bərabər imiş. Mən 10-u 2-yə böldükdə nəyi taparam? 5-i taparam. Nəyə görə 10-u 2-yə böldükdə 5-i taparam? Çünki burada 2 dənə 5-in cəmi var. Yəni ki, buradan belə bir qayda çıxır ki, azalan, çıxılan və fərqin cəmi deyildikdə, azalan, çıxılan və fərqin cəmi verildikdə, həmin cəmi 2-yə bölüb nəyi tapırıq? Azalanı tapırıq. Niyə? Baxın, hətta bu cür sizə göstərim. Baxın, 5 azalandı. 2 çıxılan, 3 isə fərqdir. Bunların cəmi də elə 5 edir də, yəni azalan edir. Yəni, əslində burada 2 dənə azalanın cəmi var. 2 dənə azalanın cəmi 10 edirsə, 1 dənə azalan neçə olar? 10-u 2-yə böləcək, edəcək 5. Əsas odur ki, mahiyyəti başa düşək. İndi, qaydamız nə oldu? Azalan, çıxılan və fərqin cəmi verilirsə, həmin cəmi 2-yə böldükdə biz nəyi tapırıq? Biz azalanı tapırıq. 96-nı 2-yə böldükdə edir 48. Deməli, azalan 48-dir. Əla. Deyir, fərq çıxılandan 5 dəfə kiçikdir. Fərq və çıxılan var. Fərq çıxılandan 5 dəfə kiçikdirsə, deməli, çıxılan fərqdən 5 dəfə böyükdür. Fərqə x deyəcək, yəni kiçik olanı x ilə işarə edəcək və böyük olana 5x deyəcək. İndi, əsas məsələ nədir? Mən burada fərqi və çıxılanı necə tapım? Çox asan. Azalan 48 deyil, bəli. Azalan nə deməkdir? Fərqlə çıxılanın cəmi deməkdir də. Deməli, biz fərqlə çıxılanı topladıqda etməlidir azalan. Yəni, 48, 5x-dən 1x-i topladıqda 6x-edir. 6x 48-ə bərabərdir. X-i tapmaq üçün də 48-i 6-ya bölürəm, edir 8. Deyir ki, çıxılanın rəqəmləri cəmini tapın. Çıxılan neçədir? 5x-dir. Yəni 5 vur 8-dir. 5-i 8-ə vurduqda 40 edir. Rəqəmləri cəmində 4 üstə gəl 0, yəni 4 edəcək. Keçək növbəti sualın həllinə. Baxırıq növbəti suala. Azalanı 30 vahid, çıxılanı 42 vahid artırsaq, fərq necə dəyişir? Baxın, bu da qızıl qaydadır, bunu da qeyd edərsiniz. Ümumiyyətlə, çıxma əməlində azalan, çıxılan və fərq var. Öyrənmişik ki, azalanla fərq dost. Yəni, düz mütənasibdir. Yəni, azalan nə qədər artırırsansa, fərq də həmin qədər artır. Azalan nə qədər azaldırsansa, fərq də həmin qədər azalır. Lakin, çıxılanla fərq düşməndilər. Yəni, tərs mütənasibdirlər. Əksi olur həmişə. Nə deməkdir ki, bu? Yəni ki, çıxılanı nə qədər artırsan, fərq azalacaq. Çıxılanı nə qədər azaltsan, fərq artacaq. Tərslər də bir-birinə. Əla, bu qayda qızıl qaydadır. Bunu qeyd edeyim. İndi, deyir ki, azalanı 30 vahid, çıxılanı 42 vahid artırsaq fərq necə dəyişir? Bu tip tapşırıqları həm xəyali ədədlə, həm də öyrəndiyimiz bu qızıl qayda ilə etmək olar. Gəlin birinci qayda ilə edək. Azalanı neçə vahid artırırıq? 30 vahid artırırıq. Azalanla fərq dostu düz mütənasibdir. Yəni, eynisi olur. Deməli, fərq də 30 vahid artacaq. Çıxılanı 42 vahid artırırsansa, fərqlə çıxılan düşmən olduğu üçün çıxılanı 42 vahid artırdığım üçün fərq 42 vahid azalacaq, yəni əksi olacaq. İndi əsas məsələ nədir? Burada fərq necə dəyişəcək? Artacaq yoxsa azalacaq? Baxın, gördüyünüz kimi 30 vahid artım var, 42 vahid azalma var. Azalma artımdan nədir? Böyükdür də. 42-30-dan böyükdür axı. Azalma artımdan böyük olduğu üçün deməli, bu fərq azalacaq. Nə qədər azalacaq? Tez 42-dən 30-u çıxırsınız, edəcək 12 vahid azalma. Deməli, fərq necə dəyişəcək? 12 vahid azalacaq. İndi isə xəyali ədədlə bu tapşırığı həll edək. 100 çıx 50 bərabərdir 50-yə. Nə deyir bizə?
Azalanı 30 vahid artırsaq. Azalan 100. 30 vahid artırsaq edəcək 130. Çıxılsan. Çıxılanı 42 vahid artırsaq. Çıxılan 50-dir. 50-ni 42 vahid artırsaq edəcək 92. Bu zaman fərq neçə olacaq? 130-dan çıxacaqsınız 92-ni. Edəcək 38. Əvvəlki fərq 50 idi, yeni fərq 38 oldu. Nə baş verdi? Azalma. Nə qədər azaldı? Tez 50-dən çıxırsınız 38-ə. 50-dən də 38-ə çıxdıqda edəcək 12. Deməli, 12 vahid azaldı. Bu da qızıl qaydadır. Qeyd edin. Yəni, bunları yazın özünüz üçün dost düşməni yadda saxlayın. Keçək növbəti sualın həllinə. Belə bir maraqlı tapşırıq salmışam. Deyir ki, biri 2 rəqəmli, digəri 3 rəqəmli olan 2 natural ədədin cəmi 289-dur. Böyük ədəddən kiçik ədədə çıxdıqda fərq ən az neçə ola bilər? Bizdən nəyi soruşur? Böyük ədəddən kiçik ədədə çıxdıqda fərq ən az neçə ola bilər? Bunu yadda saxlayın ki, fərqin ən az olmağını istəyirəmsə, baxın, bu da qızıl qaydada qeyd edeyim. Fərqin ən az olmağını istəyirəmsə, həmin ədədlər bir-birinə yaxın olmalıdır. Fərqin ən az olmasını istəyirəmsə, ədədlər bir-birinə ən yaxın olmalıdır. Fərqin uzaq olmağını istəyirəmsə, daha doğrusu fərqin ən çox olmağını istəyirəmsə, bu ədədlərdən biri ən böyük, digər isə ən az olmalıdır. Yəni, bu şəkildə yadda saxlayırıq. İndi. Deyir, biri 2 rəqəmli, digəri 3 rəqəmli olan 2 natural ədəddən ədədin cəmi 289-dur. Böyük ədəddən kiçik ədədə çıxdıqda fərq ən az neçə ola bilər? Fərqin ən az olması üçün bu iki ədəd bir-birinə ən yaxın olacaq. Bəs bu ədədləri necə müəyyənləşdirəm? Mən düşünürəm ki, biri 2 rəqəmli ədəddir. 2 rəqəmli ədəd ondan başlayır, 99-da bitir. Düzdür? Digər də 3 rəqəmli ədəddir və bu 2 ədədin cəmi 289-dur. Görürsən, mən 2 rəqəmli ədədlərdən hansını yazmalıyam? 2 rəqəmli ədədlərdən ən böyüyünü yazmalısınız da. Yəni ki, fərqin ən az olması üçün bu iki ədəd ən böyük olmalıdır. Bir-birinə ən yaxın olmalıdır. Yaxşı? Və ən yaxın olması üçün biz 2 rəqəmli və 3 rəqəmli ədədləri, yəni bu iki ədədi bir-birinə ən yaxın etmək üçün 2 rəqəmli ədədi bacardığım qədər ən böyük götürərəm. Yəni 99 götürərəm. Deməli, ədədlərdən biri 99-dur. Digər nədir bilmirəm. Lakin bilirəm ki, cəm 289-a bərabərdir. X-i, yəni məhsul toplanan tapmaq üçün nə edərəm? 289-dan 99-u çıxaram. Edər 190. Deməli, ədədlərdən biri 99-dur, digəri isə 190-dır. Bizə nə deyir? Böyük ədəddən kiçik ədədə çıxdıqda fərq ən az neçə ola bilər? Tez böyük ədəddən, yəni 190-dan çıxırıq kiçik ədədə, yəni 99-u. 190-dan da 99-u çıxdıqda edir 91. Deməli, fərq ən az 91 ola bilər. Sadəcə bunu yanda saxlayırıq ki, fərqin ən az olması üçün həmin ədədlər bir-birinə ən yaxın olmalıdır. Yaxşı? Məsələn, adi bir nümunə yazıram. A üstə gəlbi bərabərdir 11-ə. Məsələn, A 1 olsa və yaxud A 0 olsa, B 11 olacaq. A 1 olsa, B 10 olacaq. Sonra 2, 9, 3, 8, 7, daha sonra, daha doğrusu bir dəqiqə, 4 və 7, 5 və 6, sonra eyni olacaq. 6, 5, 7, 4, 8, 3 daha yazmıram. Təkrarlanma olur. İndi, fərqin ən az olması üçün mən nə edərəm? Axı, qayda dedim sizə, fərqin ən az olması üçün bu ədədlər bir-birinə ən yaxın olmalıdır. Bir-birinə ən yaxın olan ədədlər hansılardır? 5-dən 6-dır. Aralarındakı fərq də 1-ə bərabərdir. Bitdi, amma 0 ilə 11 arasında 11 vahid fərq var. 1 ilə 10 arasında 9 vahid fərq var. 2 ilə 9-un arasında 7 vahid fərq var. 3 ilə 8-in arasında 5 vahid fərq var. 4 ilə 7-in arasında 3 vahid fərq var. 5 ilə 6-in arasında 1 vahid fərq var. Yəni ki, qaydamız budur. Fərqin ən az olmasını istəyirsinizsə, bu zaman həmin ədədlər bir-birinə, həmin o 2 ədəd bir-birinə ən yaxın olmalıdır. O qaydadan istifadə etdik və 2 rəqəmli ədədi ən böyük götürdük. Digərinin də 190 olduğunu tapdıq. Bunların cəmi də elədi 289 və aralarındakı fərq ən az 91-dir. Keçək növbəti sualın həllinə. Baxırıq növbəti suala. Deyir, azalanı 45 vahid artırıb çıxılanı 13 vahid azaltsaq fərq necə dəyişər? Nə öyrəndik? Çıxma əməlində azalan, çıxılan və fərq var. Azalanla fərq dost. Başında yazıram ki, yaddan çıxmasın. Çıxılanla fərq düşməndir. Tərs olur. Bu qaydanı artıq siz öyrəndiniz. Azalanı 45 vahid artırıramsa, deməli fərq də 45 vahid artacaq. Çıxılanı 13 vahid azaldıramsa, çıxılanla fərq nədir?
düşməndirlər. Əksi baş verəcək. Çıxılanı 13 vahid azaldanda fərq 13 vahid artacaq. Nəticədə fərq necə dəyişəcək? Baxın, hər ikisi artımdır. 45 vahid artır, 13 vahid artır. Deməli, burada ancaq artım olacaq. Nə qədər? 45-in üstünə 13 gəlirsiniz, edəcək 58 vahid artım. Deməli, fərq 58 vahid artar. Belə, baxın, bu video dərsdə sizə 10 sual, 10 qızıl qayda dedim. Ümid edirəm ki, hər birini yadda saxlayarsınız, qeyd edərsiniz və bu tip tapşırıqları digər vəsaitlərdən, hansı ki videonun əvvəlində həmin vəsaitlərin adını çəkmişəm, onlardan istifadə edərək edə bilərsiniz, yerinə yetirə bilərsiniz. Elə bu tipdə suallar düşür. Əgər video izah xoşunuza gəldisə, like etməyi, koment yazmağı, paylaşaraq dəstək olmağı unutmayın. Hələlik, sağ olun.